yani bu? Kimdi bu ehli beyt ya Rabbel alemin? Kimdi bunlar ya Rabbel alemin? Kimdi hanım? Ona göre deyir hadiste, hanım Zehra Qadir gecesi kimidir? Necə qədr gecəsi? Ve mə ədrake mə leylətul qədr. Nə bilirsən qədr gecəsi nədir? Hədisdə var deyilər, xanım Zəhra sanki qədr gecəsidir. Nə bilirsən o kimdir? Fatimə. Ve mə ədrake mə Fatimə. Kimdir Fatimə? Mən Fatimə. Ey Allah! Əli deyir, razıyam xanım Zəhradan. Məgər ondan narazı mı olmaq olar? Ondan ki narazı olmaq olmaz. Xoş olsun o xanımın halına ki həyat yoldaşı ondan narazıdır. Xanımlar, eşidin bir dənə hədisi üçün yazmışam. Eşidin bu hədisi. Çox mükəmməl, gözəl hədis. Bilirsiniz də, siz şəfaət olunacaq. Necə ki bizə, sizə də şəfaət edəcəklər. Kim şəfaət edəcək sizi? Bir neçə kəs deyilib, bir neçə dənə əməl deyilib. Sizi şəfaət eləyənlərdən biri İmam Baqir əleyhissalam belə buyurur. Ərəbcəsini deyirəm, tərcümə edirəm sənin üçün. Və lə şəfi'ə lil mər'ə əncəh ində rəbbiha min rıza zəvciha. Sənə şəfaət eləyən qiyamət günü həyat yoldaşının razılığıdır. Sanki o razılıq bir insan cildində gələcək qiyamət günü əlindən tutacaq, səni cənnət aparacaq. Xanımlar, işitdiniz? İndi bəzi kişilər ola bilsin, zülüm eləyir, bu sözdən istifadə eləməsin mənim bu sözümdən. Zülüm eləyirsənsə ayıbdır. Bugün tövbə elə, həyat yoldaşına zülüm eləyən kişilər. Tövbə elə, ayıbdır. Xanıma zülüm eləməzlər. Xanımı vurmazlar. Əlvi qaldıranda bir əlvi sal aşağı, yadva sal, bir xanım var o xanımı, ona da əl qaldırdılar. Fatimiyyədən bunu ibrət al, çıx get, əl qaldırma, zülüm eləmə. Sizə də dedim, onlara dedim, Allah sən şahidsən ki, haqqı qorudum, sən şahidsən buna. Əli dərdi xanım Zəhranı qocaldıb. Əli dərdi valla. Cavan ikən xanımın nə yaşı var idi? 18 yaşı bir tarix. Qocalıb, qocaldı. Üzünü tutur Əliyə, bir səninlə deyir, deyir Əli can. Deyir, bəli Zəhra, atası dünyasını dəyişəndən sonra, atamın köynəyin gətir, atamın köynəyin. Neynirsən Zəhra, o köynəyi inəmək istəyirəm. Deyir, Əli sən deyir, köynəyə gətirdim, verdim. Köynəyə gətirdi, yaxınlaşdırdı burnuna, burnuna yaxınlaşdıran kimi, iyiliyən kimi huşu getdi, özündən yıxıldı yerə xanım Zəhra bu günlərdə. Deyir, qaldırdım xanım Zəhranı yerdən, ay Zəhra, qalx yerdən, qalx xanım. Qalxanda cümləsi bu oldu, səbbət aleyyə məsaibu, ərəbcə deyirəm, ay xanımın dilindən qulaq as. Səbbət aleyyə məsaibu, lov ənnəha səbbət ələl əyyami sirnə. Ləyaliyən, Əli elə müsibət mənə üst tutub ki, əgər o müsibətlər gündüzlərə üst tutsaydı, gündüzlər gecəyə çevrilərdi. Ya Zəhra, bir dənə bir hədis yazdım, bunu deyim, asız üstəcəm zikrə müsibətə. Bir dənə hədis oxumuşdum neçə gün bundan qabaq, yazmışdım Əyyam Fatimiyyədə deyim. Hədis bilsən nədir? Deyir, kimin qəlbində nöqtə boyda nuraniyyət olsa, nöqtəyə axırda, nuraniyyət, azacıq. Məsələn, tövbə eləmək istəyən insan, o nuraniyyətdir. Günahlarından peşman olan insan, o nuraniyyətdir. Allahdan xəcalət çəkən insan, o nuraniyyətdir. Var qəlbimizdə? Var. Deyir, içimizdə bir nöqtə boyda nuraniyyət olsa, o nuraniyyətin bir sən işi nədir? O nuraniyyətin funksiyası budur ki, qəlbində olan zülməti asta-asta, aradan qaldırar qəlbin olar nurani. Niyə dedim bu sözü? Xanım Zəhra bir nurdur. Onun məhəbbəti də bir nurdur. Qəlbimizə daxil olubsa, o nur qəlbimizi titrəcək. Ki, daxil olub. Həqiqət.
Mən buradan baxıram bəzi gözlərə, o yaşaran gözlərə, ağsaqqalları görürəm buradan. Mənim üçün canım qurban olsun sizin o axan göz yaşlarınıza. O yaş var, o göz yaşı, o bir nuraniyyətdir. Silir, təmizləyir qəlbivi. Zülməti silir. Sadəcə bir qəlb lazımdır, bəsirət gözü lazımdır ki, insan o babanı görə bilsin. Mən günahkar bəndə ki, yoxdur. Şahid edə bilmirəm. Ya Səlman, Peyğəmbər deyir. Salman kimdir bilirsiniz? Salman o kəsdir ki, Əzrəti Cəbrail, haçan ki Peyğəmbərə nazil olurdu, deyirdi Peyğəmbər, Allah dedi, Salmana salam deyərsən. Salman bu. Adama Allah salam göndərə ya. Deyir, nə vaxt ki Cəbrail nazil olurdu Peyğəmbərə? Söhbət eləyəndə deyirdi Peyğəmbər, bir söz deyim, deyirdi buyur. Deyir, Salmana bir dənə Allahın salamı çatdırarsın. Salman bu. Üzün tutdu Salmana Peyğəmbər. Deyir, ya Səlman, mən əhəbbə Fatimə ibnəti. Kim mənim qızım Zəhranı sevsə? Fəhüvə fil cənnə məyi. Cənnətdə məndən qonşudur, birlikdəyik. İnşallah gəyib görəcəksiniz Peyğəmbəri. Sıxarsınız Peyğəmbəri qəlbinizə inşallah. Darıxmısınız da, hə? Neçə adam istəyir də Peyğəmbəri birini. Dizinə qoya, başını. Qucaqlayarsınız bir bizim Peyğəmbərimizi. Rəhmətənlil aləmini. Ey, nə gözəl, Allah, Allah. Öpərsiniz Peyğəmbərimizin əlindən. Sən bizə həyat vermisən, ya Rəsuləllah, ya Nəbiyyəllah, ya Rəhmətənlil aləmin, canım qurban olsun sənə, ya Rəsuləllah. Niyə qiyamət elə burada qucaqla Peyğəmbəri? Elə bu ruhunla, bu halınla. Elə bil ki, Peyğəmbərin huzurundasın. Peyğəmbərin qızının məclisində gəlməmsən. Sən gəlmirsən, o nəzəri yoxdur bu məclisdə deyirsən. Ay möminlər, belə gümandasınızsa, əgər bugün əhl-i beytin burada nəzəri yoxdur, mən sizə bu xətib burdan deyirəm, səhv və yanlış düşünürsünüz, əhl-i beytin nəzarəti altında əyləşmişsiniz. Hansı ilə istəyirsiniz ünsiyyət qurmaq? Mən danışa-danışa özünüz ünsiyyəti qurun. Kimdən istəyirsiniz özünüz? Həzrət İmam Rıza ilə? Ya Allah. Həzrət Peyğəmbərlə özün bilərsən. Xanımlar, xanım Zeynəblə istəyirsiniz, xanım Zəhra ilə istəyirsiniz, Rüqəyyə ilə istəyirsiniz. Cavab ver mənə, mən Hüseynlə istəyirəm, oturun biraz. Hə? İndi ondansan, əlbə, onu oturmuşsan. Məni unut, sözlərimə qulaq as, məni itir. Elə bil, oturmuşsan əhl-i beytlə. Qapı döyüləndə, qapı döyüləndə, Peyğəmbərin qapısı. Qapının döyülməyindən bilirdi ki, Peyğəmbər Fatimə qapını döyürdü. Qapını kimsə açmaq istəyir, dayan. Deyirdi, nə oldu Peyğəmbər? Deyirdi, qızım Zəhradır, istəyirəm özüm açım qapını, içəri girsin. Elə bir qapını açasan, xanım Zəhra daxil olsun. Deyir, çəkil, özüm açacağım. Bir dənə də hədis deyirəm sənə Peyğəmbərdən. Deyir, fə inni əşummu minha. Raihətəl cənnə, qızım Zəhradan cənnətin iyi gəlir. Fatimiyyə bugün buranı elə deyişib ki, buradan cənnət iyi gəlir. Hədis əsasən. Cənnətdə eləşmişsiniz, ha? Cənnətdəsiniz, ha? Nə ilahi, çıxmaq istəmirəm cənnətdən, getib günah eləmək istəmirəm mən. İlahi, mən günah eləmək istəmirəm, sən bilirsən. Bəs niyə eləyirsən, bəşər? Vallahi zəifəm, ya Rəbbəl aləmin. Hey, deyirəm, eləməyim, yenə eləyirəm. Niyə mən beləyəm, ya Rəbbəl aləmin? Allah, mən nə vaxt islah olacam? Hə, ya Rəbbəl aləmin? Sən şahidsən, mən istəyirəm islah olum. Hamuzun adından danışıram Allahına. Mən deyişilmək üçün gəlmişəm, bura çıxmışam. Sabahdan daha Əli xanım Zəhranın qəbrinə gedir, ha. Gedir, oturur qəbrin kənarında, dərddəşir. Bir dənə şeir yazmışam, oxuyum siz üçün. Bir dənə şeir yazmışam, oxuyum siz üçün. Şeir budur. Bəzi xəlvət küçələrdən dolanıb yol salıram, ələlə salam deyir dilinə. Ələlə salam dilindən deyirəm. Bəzi xəlvət küçələrdən dolanıb yol salıram, neçə saat gəlib qəbrivin üstə qalıram. Üz qoyub türbəti və ətrini əqlən alıram. Elə bil halə qalır qüssəli yarın gecələr.
Həmdəmim yo, həmdəmim ya quyudu, ya ki məzarun gecələr. Əlinə sam dərdi bir sonra danışırdı. Bir neşidim üstündə quyuya, bir ara xanım Zəhranın qəbrinə gedirdi. Xəlqidən bir neçə günlərdir bəraət edirəm, dərdi dil eyləməyə vəqtimi qismət edirəm. Gündüzü çahə, gecə qəbri və söhbət edirəm. Gündüz gedirəm quyuya danışıram, gecə gedirəm xanım Zəhran qəbrinə danışıram. Mənə səs ver, səsivə, səbrivə qurban Zəhra, bu qaranlıqda qalan qəbrivə qurban Zəhra. Səs ver Əliyə Zəhra. Bu qərib vətənin könlün alan yox Zəhra, Zeynəbin fikrinə mənzildə qalan yox Zəhra, nə səni, nə məni bir yada salan yox Zəhra, olmuşam qüssə o, dərd o, qəm əlindən xəstə, bir deyən yox bu Əlidir yıxılıb qəbr üstə, yıxılıb qalmışam sənin qəbrinin üstə biri yaxınlaşmır, demir bu Əlidir. Sən öləndən gecələr nalə mənə adətdir. Sən öləndən gecələr nalə mənə adətdir. Baxıram hər yerə ehsas edirəm qürbətdir. Qəbrivin qədrini bil. Qəbrivin qədrini bil. Çünki bura rahətdir. Əli deyir, gör nə deyir xanım Zəhra. Deyir, qəbrivin qədrini bil. Çünki bura rahətdir. Mən ömr eyləməyim cəbrə dönübdür Zəhra. Sən gezən ev gözümdə qəbrə dönübdür Zəhra. Sən gedəndən sonra Əlinin evi sanki olub qəbir. Hey Allahım, hey, nə deyim ya Rəbbəl aləmin. Bu günlər Hüseyn əleyhissalam çox ağlayır. Hüseynə nəvaziş eləyin bu günlər. Ay Hüseyn əzadarları, ay xanım Zəhra əzadarları. Biz Hüseyn kimdir? Peyğəmbər dözə bilmirdi onu ağlamağına. Peyğəmbər minbərdə xütbə eləyir minbərdə. Hüseyn əleyhissalam girdi uşaqdı içəri. Girəndə ayağı deydi, yıxıldı yerə. Yıxılan kimi Peyğəmbər xütbəni dayandırdı. Xütbəni. Düşdü aşağıya. Uşağı qucaqladı. Öpdü, bağrına sıxdı. Dedilər, ay Peyğəmbər xütbəni dayandırdın bu uşağa görə. Dedi, bunun ağlamağına dözə bilmirəm mən. Əslində mənası bir sünədir. Yəni Hüseyn ağlasa aləm ağlayır. Mən necə xutbə edeyim? Bu aləm qan tutub ağlayır. Peyğəmbər dözə bilməmsən, bir dənə yıxıldı uşaq asıda yerə. Ona görə dözə bilməmsən. Ay Peyğəmbər, gəl Kərbəlaya. Hüseyn yıxılıb qalıb səhrada çöldə. Başını da bədəndən ayırıblar. Qalıb o bədən çöllərdə, Peyğəmbər gəl Kərbəlaya, Peyğəmbər gəl bizim bu məclisə. Ya Rəsulallah, dəvət edirik səni, gəl bizim məclisə. Bu göz yaşlarımızla sənə dəvət edirik, sınan qəlblə Peyğəmbər. Ya Rəsulallah, əssəlamu aleyk ya Rəsulallah. Əssəlamu aleyk ya Nəbiyyallah. Ay Peyğəmbər, salam olsun sənə. Xanım Zəhranın son günlərinin duasını deyim. Bir dənə sən Allah duaya bax. İlahi və səyyidi, ay mənim Allahım. Bəli Zəhra, bəli, bəli. Əsəlükə billəzinə istafeytəhum. Sənə and verirəm o seçdiyim peyğəmbərlərin hörmətinə. 124 min peyğəmbərin hörmətinə. Nə deyəcək görsən? Sənə and verirəm imamətin hörmətinə. Görsən nə deyəcək? İkinci duaya baxın. Səni and verirəm. Bi bukai vələdəyyə min müfariqəti. Həsənlə Hüseyn ki məndən ayrılacaq ha. O ayrılanda ki göz yaşı tökəcəklər ha. Səni and verəb həmən göz yaşlarına. Nə deyir görəsən? Allah, Allah. Xanım Zəhranın sözü. Mənim tərəfdarlarım ki var ha qiyamətə qədər. Günah eləyən tərəfdarlarım. Onları bağışlayar bilməyiblər. Sizi üçün dua eləyir ha. 124 min peyğəmbərə and verir. Bizi üçün dua eləyir. Onları bağışlayar bilməyiblər. Ay əziz qardaşlarım, dəyərli anabacılarım, bir dənə söz deyəcəm, da bu da zikri müsibətin başladım. Bir sözə bir dənə qulaq az. Biz xanım Zəhraçın dünyasını dəyişib, bugün şam namazından sonra, yəni bu ərəfələrdə, bu ərəfələrdə, ya indi dünyasını dəyişib, ya indi can üstündədir, hər iki hal hüzünlüdür. Ya indi dünyasını dəyişdiyini bu halda, ya da ki can üstündədir xanım, hər halda vəziyyət çətindir valla. Ay Zəhra, canımız sənə qurban. Canımız sənə qurban.
götürürler cenazeni aparırlar gece yarısı. Bu gece kalkarsınız yuxudan. Diyeceğim niye dedim bu sözü. Bu gece kalkın yuxudan saat 1, 4'te 5'te. Ne olar ki kalkar da hanım Zehra'ya xatır. İstemiyoruz hanım Zehra'nı. Diyeceğim niye. Bak hele. Aparırlar cenazeni. Har aparırlar. Bastırmağa aparırlar. Kim gedir cenazenin yanında? Həsən, Hüseyin, Ummu Gülsüm, Zeynəb, Salman, Əbazər, Miqdad, Əmmar, Əli gedir. Gəldilər, çatdılar qəbrin kənarına. Bilsin ya da Əl-Əleyhisselam. Əl-Əleyhisselam cənazəni qucaqladı xanım Zəhranın cənazəsini. Gətirdi, qoydu cənazəni qəbrə. Qoyandan sonra üzün tutdu Peyğəmbərə. Dedi, Peyğəmbər, mən deyə bilmirəm qızıva neyiniblər. Özün soruşarsan qızıva neynədilər bunlar. Bu qədər deyim, tərcüməsin çox qorxuram deməyə, Allahdan qorxuram deyim, tam tərcümə eləməyəcəm. Amma belə deyim, yəni qızıvı döydülər, vurdular və öldü qızın, şəhid oldu qızın. Mən çox açmadım, ne dedi oradan. Ondan sonra bir sən nə oldu? İndi qəbirdən qalxmaq istəyir. Qəbirdən çıxmaq istəyəndə dizlərində taqət qalmadı, dayandı, yıxıldı yerə, yenə düşdü aşağıya. Başın qaldırdı, bir baxdı Ümmü Gülsümə. Yəni Ümmü Gülsüm, bəlkə əlimdən tutasan. Qızı baxa bilmədi, üzün çevirdi atasının o halətinə. Üzün tutdu İmam Həsənə, İmam Həsən də çevirdi. Üzün tutdu İmam Hüseyin ağaya. İmam Hüseyin ağa da üzün çevirdi. Ondan sonra üzün tutdu xanım Zeynəbə. Halı yox idi uşaqların. Xanım Zeynəbə baxdı, xanım Zeynəb baxdı. Ondan sonra dedi, qızım Zeynəb, kömək elə atovu çıxart bu qəbirdən. Əlican, biz olaydıq orada kömək eləyəydik, kaş sənə qəbirdən çıxardıydıq. Ondan sonra üst tutdu Peyğəmbər qəbrinə. Gəldi bir sözə dedi Peyğəmbər qəbrinə. Bir dənə sözə var. Dedi ay Peyğəmbər daha səbrim qalmayıb. Əlinin səbri qalmayıb. Hə, bir söz niyə dedim bu gecə qalxarsız. Gecə yarısı xanım dünyasını değişib. Əli deyə gətirdim uşaqları saldım evə. İndi yatırdımaq istəyirəm heç biri yatmır. Sözümə bax. Həsən yat, yata bilmirəm ata. Hüseyn yat, yata bilmirik. Güclə, bəlayla yatırdır. Hüseyni qoydu yerinə. Gətirdi anasının çadrasını attı üstünə ki bala yatsın. Yatırdandan sonra bütün balaları Əl-Əleyhisselam qalxdı ayağa. Bir evə o yana baxdı, biraz evə bu tərəfə baxdı. Ondan sonra sanki belə demək istəyirdi. Zəhra, bu ev sənsiz necə də qəribə bir evdir. Asta-asta evdən çıxır. Hara gedir bilirsiniz? Ay Əli aşiqləri. Asta-asta qapını açır ki bəqiyyə getsin, yenə də ağlasın qəbrin kənarında. İstəyir balaları getməsin. Asta-asta, asta-asta gəldi qapını açanda bir də gördü bir səs gəldi kənardan, arxadan. Ata qurban olaram məni də apar. Çevrildi gördü Hüseyn baxır. Bala yatırtdımaq səni, ata anam üçün darıxmışam. Məni də apar. Ay bala yatmışsın axı. Ata, ata, bəli balam, anam yuxuma gəldi dedi səni üçün darıxmışam. Apar məni. Əli indi Hüseynin əlindən tutub gedir bəqiyyə. Ey vay Əli, məzlum Hüseyn. Gəldilər, çatdılar, qəbirə biraz qalmışdı. Hüseyn əlini atasının əlindən çəkdi. Qaça-qaça getdi atdı anasının qəbrinə üstünü. Allah, Allah bu nə səhnədir. Əli qalıb indi Hüseyni qaldırsın oradan. Xanım Zəhraya ağlasın. Ya, ilahi, ilahi, bu gecə qalxarsız bunu üçün dedim. Hüseyn yata bilməyib bu gecə. Qalxın deyin, Hüseyn sənə qurban olaq. Canımız sənə fəda olsun, ağa. Mən elə bilirəm 100% ki, əmin oldum, bura nəzər var. Hə? Danışın da indi Əhl-i Beytə. Niyə mənə baxırsınız? Danışın Əhl-i Beytə. Sözlü deyin Əhl-i Beytə. Mən buradan içəri girəndə bir nəfər mənə yaxınlaşdı. Bir cav ağlaya-ağlaya bir ata dedi ki, balam xəstədir, har aparırıq, şəfa ver. Yoxdur, həkimlər bir söz demir. Dərdlə gəlmişsiniz da, hamı alın da, bax indi almasız çıxmayın, deyin almasaq hacətimizi buradan getməyəcək Zəhra. Axırıncı gündür bugün. Ey maşallah, xoş olsun halımıza. İlahi bu nə səhnədir, nə səhnədir, ya Rəbbəl aləmin, ya Fatimə. Nə gözəl səhnə yaratdınız bugün siz. Ey vay Zəhra, ya Fatimətə Zəhra, əyyuhəl məzlumə, bəh, bəh, bəh. Zəhra, bunlar dərdlərini də unutdular, dərdləri sənsən. Bunlar dərdləri yadlarından çıxdı, o sınan qabırğon yadlarına düşdü. O sili deyən üz yadlarına düşdü.
Ya Allah, ya Allah Hatice Hanım.